Hər vaxtınız xeyir olsun. Sizlərlə bölüşən Vüqar ustadı, masterclass verilişinin ustası. Deməli, bu günlərim gördüyünüz kimi bizə belə bir avtomobil müraciət edib. Bu, hibrid avtomobildir, yəni Toyota. Deməli, burada belə bir məsələ ilə biz üzləşmişik. Bu, inverter hal-hazırda sökülü vəziyyətdə indi, onu mən yerdə göstərərəm sizə. Bu avtomobilin inverteri sıradan çıxıbdır. Bunun sıradan çıxma səbəbi, deməli, bu avtomobil, ümumiyyətlə, mən düzdür bundan, bunun bu problemi ilə rastlaşdıqdan sonra bunun təlimatını oxudum, bunun haqqında maraqlandım. Həmin inverterin sıradan çıxma vaxtı nə vaxt baş verir? Avtomobil yuxarı yoxuşu qalxan zaman, yəni dağ rejimində qalxan zaman 60 sürətə qədər siz mühərriki ekonom rejimə qoyursunuz. Mühərriki ekonom rejimdə gedəndə burada elektrik mühərriki çalışır və elektrik mühərriki işləyir və mühərrik, benzin mühərriki işə düşmür və elektrik mühərrikində gərginlik qalxır və həmin o inverteri sıradan çıxardır. Bu avtomobildə də biz bunu yoxlamışıq, tam səhifə çıxmışıq ki, inverter sıradan çıxıbdır. İndi biz bunu, deməli, onun ehtiyat hissəsinin gəlməyini gözləyirik. Burada həmin o ekonom rejim burada göstərilir. Baxın, burada ekonom rejim. Bu vaxtda siz bu eko rejimi düyməsini basmalısınız ki, o vəziyyətdən çıxsın, yəni ekonomik rejimdən çıxsın. Həmin o hündürlüyə qalxan zaman. Həmin o inverterin də sıradan çıxması, baxın, bu buradadır. Bu inverterdir. Bu da o müəyyən qədər, yəni qiymətli bir şeydir. Bunu indi biz gözləyirik. Bunu biz alınmasını gözləyirik. Burada ikinci bir məsələ ondan ibarətdir ki, mən sizə nəyi demək istəyirəm. Bu avtomobil bilirsiniz ki, Gürcüstandan əksəriyyəti gətirilir, daşınır bura. Gürcüstana da Amerikadan gətirilir. Amerikadan gələn avtomobillərdə olduqca orada çoxlu sular, tsunamilər, nə bilim, su daşmaları, belə bir şeylər olur. Bunun çoxsu suyun içində qalmış avtomobillər olur. Baxın, bunun burada olan paslarını, bunun burada olan digər, baxın, mən maşının üstündə göstərim sizə. Görün, buralar nə vəziyyətdədir. Ən azından bu avtomobili orada alar zaman, bunu açıb heç olmasa bunun paslıdır ya təmizdir. Bu maşının içində baxırsan tərtəmizdir, hər şey gözəldir. Amma bunun mən sizə sökülən detallarını, botlarını göstərim. Görün nə vəziyyətdir. Bütün pasın içindədir. Ona görə də belə bir avtomobili alanda diqqət eləmək lazım. Ümumiyyətlə, hər hansı bir avtomobili alanda orada diqqət eləmək lazım. Bu avtomobili ələ xüsus. Bunun birisi ki, alt hissəsində yerləşir. Bütün orada elektrik gərginliklər, akkumulyatorlar hamısı alt hissədə yerləşir. Bu avtomobil haradasa bir suda, nəmli bir yerdə qalıbsa, deməli, bunun alt hissəsində hamısı pas, nəm, rütubət çəkibdir. Ona görə də bunlara fikir vermək çox yaxşı olardı.